Salam, hər vaxtınız xeyir, əziz kanal izləyiciləri. Bugünkü mülkümüz İsmaili rayonundandır. Deməli, Uzqardağ kəndlərindən birində bu gözəl yeni tikili ev satışa çıxarılıb. Qeyd edim ki, həyət yanı sahəsi 13 sot yarımdır. Ev 12.30-un 12.30-a tikilidir. Hər tərəfdən evin hər bir tərəfi həyətin içinə baxır, pəncərələri gördüyünüz kimi. Qeyd edim ki, ev şəxsən tikdirən adam özü için tikdirib. İndi gördüyünüz kimi keyfiyyətini də görürsünüz. Ən bahalı materiallardan pəncərələri və evin hər bir tərəfi betonla geniş şəkildə görürsünüz. Aralıdan baxanda görürsünüz ki, beton tökülüb ki, yəni səhər yağış yağanda divarın dibinə yağış tökülməsin. Və qeyd edim ki, ev 2 ilin tikilisidir. Evin altında belə bir otaq düzəldilib. Əlbəttə ki, yay üçün həyətdə oturanda belə bir mətbəx yeridir. Müəyyən işlər görülüb, müəyyən işlər qalınıb və kombi sistemi çəkilibdir. Kombi sistemi çəkilib, elektrik işi görülüb, su sistemi görülübdir. Daxil olduq evə, evə daxil olanda ilk növbədə sağda hamam tualet, bu gördüyünüz kimi isti poluna yığılır. Və solda qonaq otağıdır. Gördüyünüz kimi. Deməli, pol taxtaları tərsinə vurulub qurmaq üçün. Bu da ekran pəncərələrdir. Birbaşa buradan oturan deyilə bu dağın panoramasını görmək xüsusi zövq verir. Və sağda birinci otaq, mətbəxtdir. Gördüyünüz kimi, maliyar işi görülüb qaldı. Qeyd edim ki, pol hələ ki müvəqqəti olaraq düzülüb. Yəni, sırf qurulmağa görə taxta düzülüb, hələ vurulmayıbdır tam. Birinci yataq otağımız. Qeyd etdiyim kimi pəncərələr hamısı həyətə baxır. Elektrik işi görülüb, santexnik işi görülüb. Bu ikinci, yəni uşaq otağı, yataq otağıdır. Və bu üçüncü yataq otağı, gördüyünüz kimi maliyar işi görülüb, pəncərələr yerinə qoyulubdur, amma qapıları yoxdur. Mədən işıq şiti yığılıb təhlükəsi üçün. Əlavə kimi nə sözü, sualı olsa, əlaqə telefonumuza zəng edib, ətraflı məlumat ala bilər.